Əziz izləyicilər, hər birinizi xoş gördük. Mən IT Brains Akademiyinin fizika müəlliməsi Nərgiz Məmmədova. Bu gündən sizinlə fizika fənnini üzrə dimin mövzuları izahlarına baxacağıq. E, dimdə olan bütün mövzularda hansı qaydalar deyilir, onların izahı nədir, necə başa düşmək eləyik? Asan yollarla hamısını video dərslər şəklində birlikdə öyrənəcəyik. İndi isə başlayaq dərslərimizə. Əncədən qeyd etmək istəyirəm ki, əgər siz də bizim ödənişsiz WhatsApp qrupumuza qoşulmaq, həmçinin ödənişli dərslərimizdən yararlanmaq istəyirsinizsə, 050 766 20 05 nömrənizlə əlaqə saxlaya bilərsiniz və biz sizə fizika üzrə ödənişsiz qruplarımızın linkini göndərəcəyik ki, ən başdan siz dərslərə qoşulursunuz, həmin orada qrupda olduğunuz müddətdə, video dərslərimiz hazır olduğu müddətçə sizə qısa zamanda göndəriləcək və siz də izləyə biləcəksiniz. İndi isə nömrəni qeyd etdiksə, bunu buradan silirik və keçirik dərsimizə. Öncə qeyd etməliyik ki, əgər biz fizika dərsi üzrə dem izahlarına başlayırıqsa, birinci bilməliyik ki, fizika nədir və fizika dedikdə nə başa düşürük. Fizika Təbiətin ən ümumi qanunları, yəni bizi əhatə edən bütün maddi aləminə varsa, həmin onların quruluşu, xassəsi, yəni bunların hamısını öyrənən elmə fizika elmi deyilir və biz burada fizika elmi ilə məşğul olacağıq. Fizikanın ümumilikdə bir çox bölmələri var ki, bunlardan bəzilərini biz öyrənəcəyik. Hətta universitetə siz qəbul olduqda fizika üzrə qəbul olsanız, orada daha da təkmilləşmiş formasını öyrənəcəksiniz. Bunlara mexanika, Molekulyar fizika, elektrodinamika, atom, optika, nüvə fizikası və bir çox bölmələri aiddir. Biz isə indi burada da qeyd edildiyi kimi baxırıq, mexanika. Mexanikadan başlayacağıq. Mexanikanın ümumilikdə 4 bölməsi mövcuddur. Yazıram. Kinematika, dinamika, dinamika, biraz səliqəsiz yazıram, ümid edirəm ki, başa düşürsüz. Statika və maye, belə yazım, maye və qaz mexanikası. Mexanikası. Deməli, ümumilikdə 4 bölməsi var. 4 bölməsindən birincisi kinematikadır. Demək ki, biz kinematikadan başlayacağıq. İlk mövzumuz kinematikanın əsas əsas əsaslardır. Bu 1-ci bölməmizdir. Təbii ki, bu 1-ci bölmənin bir neçə hissələri var. Həmin o mövzuları da keçəcəyik və ilk öncə başlayacağıq 1.1 mexaniki hərəkətdən. Gəlin yuxarılar silək. Və 1.1-dən başlayaq. Aha. Yaxalaşdırırıq ki, daha aydın şəkildə başa düşək, yəni oxuya bilək ki, görək. Deməli, kinematika. Ümumiyyətlə gəlin sözləri, cümlələri hamısını birlikdə tam aydın şəkildə başa düşəcəyiniz qədər açmağa çalışaq. Kinematika dedikdə nə başa düşürük? Kinematika mexanika hərəkət qanunlarını öyrənən elmdir. Yəni kinematikada hərəkətin dəyişmə səbəbini biz öyrənməyəcəyik. Məsəl üçün buna bir misal göstərirəm. E, avtomobil hərəkət edir. Bu avtomobilin hərəkət etməsinin qanunlarını öyrənəcəyik, amma yəni e, hansı formada? Sürətlə hərəkət eləyir, yavaş hərəkət edir. E, A nöqtəsindən B nöqtəsinə hansı zaman müddətində çatacaq? Bunların hamısını biz kinematikada öyrənəcəyik. Amma onun hərəkət etmə səbəblərini öyrənməyəcəyik. O növbəti bölməmiz, dinamika bölməsində öyrəniləcək bölmədir ki, həmin o ikinci mövzular da olacaq. İkinci bölmədə olacaq. Yaxşı, indi keçdik. Kinematikanın nə olduğunu başa düşdük. İndi isə keçirik burada pirnöktabr. Mexanika hərəkət. Bəs mexanika hərəkət nə deməkdir? Burda aşağıda qaydası verilib mexanika hərəkətin. Baxın, burada işarələdim. Mexanika hərəkət. Zaman keçdikcə fəzada cismin vəziyyətinin digər cisimlərə nəzərən dəyişməsinə mexanika hərəkət deyilir. Bu nə deməkdir? Mexanika hərəkətə biz bir çox misala göstərə bilərəm. Məsəl üçün mənim hərəkət etməyim, arxaya qabağa getməyim, evin içində hərəkətim, məktəbə get, sizin məktəbə getməyiniz, suyun axması, bunların hamısı mexaniki hərəkət adlanır. Misal üçün zaman keçdikcə burada fəzada cismin vəziyyətinin digər cismlə nəzərən dəyişməsi deməkdir. Misal üçün biz hər hansısa bir su axır misal çəkirəm. Su axır. Biz o suya, axar suya top atırıq. Top attığım salde o su axar suda təbii ki dayanmayacaq, düzdür? Müəyyən bir məsafə qət edib aşağı hissəyə, yəni e, sona qədər gedəcək. Mənə nəzərən, əgər mən topu atdıqda e, top mənim yanımda idisə, mənə nəzərən artıq top hərəkət edəcək və suyun axarı istiqamətində hərəkət edərək aşağıya istiqamətdə gedəcək. Bu mənə nəzərən topun hərəkətinin dəyişməsi deməkdir. Burda yuxarıda nə yazılıb? Fizikanın cisimlərin mexaniki hərəkətini öyrənən bölməsi mexanika adlanır. Biz yuxarıda burda mexanikanın nə olduğunu aydınlaşdıranda elə onların hamısını qeyd etmişdik. Deməli, mexanika hərəkətin nə olduğunu öyrəndik. İndi keçirik hesablamə sisteminin nə olduğunu öyrənməyə. Mexanikanın əsas məsələsi istənilən zaman anında burdayıq. Mexanikanın əsas məsələsi Üzr istəyirəm. İstənilən zaman anında cismin fəzada vəziyyətini təyin etməkdir. Misal üçün biz topu yuxarı atırıq. Topu atdığımızda və yaxud da avtomobil hərəkət etdikdə onun biz hansı hərəkətdə olduğunu, nöqtəsini, məsafəsini, bunların hamısını öyrənmək biz hamısını mexanika hərəkət bölməsində, yəni kinematikada öyrənəcəyik. Mexanika növbətinə keçirik. Mexanika hərəkət hansı cismə nəzərən öyrənilirsə, həmin cisim hesablama cismi adlanır. Bayaqda qeyd etdiyim kimi, əgər mənə nəzərən avtomobil, misal üçün baxıram ki, arxadadır. Məndən sonra gəlir, yanımda olur, ondan sonra, yəni hərəkət edən avtomobil, ondan sonra qabağa getirsə, mənə mən ona nəzərən hesablama cismi sayılıram. Çünki hərəkət etdi. Mexanika hərəkət etdi, keçdi. 3-cü Da dırsı yuxarıdan saysaq 5-incidir. Hesablama cismi, onunla bağlı koordinat sistemi və zamanı ölçmək üçün cihaz hesablama sistemi adlanır. Burda nədir? Şəkil 1-də də baxırıq ki, nə demək istəyir. Saat, yəni vaxt, x oxu y oxu bunları çox aydın şəkildə başa düşməliyik çünki gələcəkdə yəqin ki riyaziyyat fənnində siz bunları tam aydın şəkildə bilərsiniz. Gələcəkdə də bizə həmçinin lazım olacaq ki, koordinat sistemindən heç bir problemimiz olmasın. Deməli, hesablama sistemi nədir? Hesablama sistemində 3 əsas qayda var. Yəni 3 əsas hesablama cismi, ona bağlı olan koordinat sistemi, baxın, hesablama cismi, koordinat sistemi, zaman zaman, yəni zamanı yadınızda saxlasanız, avtomatik sizin e, cihaz, yəni saat olduqda ağlınıza gələcək. Orda bir problem yoxdur. Əsas bunların üçün yadınızda saxlamalısınız ki, bunların üçü birlikdə hesablama sistemi adlanır. Bu sizə testlərdə də qarşınıza çıxacaq. Bununla yanaşı imtahanda da ola bilsin ki, asan sual e, formasında qarşınıza çıxsın. Yəni çox sadə görünüb, amma çox yerdə sizin qarşınıza çıxa biləcək nisalandır. Bunların üçü birlikdə hesablama sistemi adlanır. Növbətiyə keçirik. Cismin bütün nöqtələri eyni cür hərəkət edirsə, belə hərəkətə irəliləmə hərəkəti deyilir. İrəliləmə hərəkəti nədir? Biz qeyd elədik ki, mexaniki hərəkət dedikdə nəqliyyat vasitələrində hərəkəti nəzərdə tutulur. Doğrudur. Misal üçün, avtomobil hərəkət edir. 4 dənə təkəri var. Onlardan biri hərəkət etməsə, yəni irəliləmiş hərəkət ola bilər. Məsələn, sol, -sol arxa təkərlərindən ikisi dayanmış olsa, hərəkət eləməsə, o irəliləmə hərəkətə edərmi? Əlbəttə ki, etməz. Dördünün birlikdə hərəkət etməyi onun A nöqtəsindən B nöqtəsinə, A nöqtəsindən B nöqtəsinə hərəkətini gətirib çıxardır. Bu, təbii ki, onun hərəkətinin irəliləmə hərəkəti olduğunu qeyd edir. Misal üçün, ə, başqa bir, ə, məsələn, topu atdıram yerə. Doğrudur top on bu hissədən mən atıram A-dan B-yə doğru. Topu atdığımda o düz istiqamətdə hərəkət edirsə, bunun hərəkəti irəlləmə hərəkəti adlanır. Növbətiyə keçirik. Verilmiş hərəkət zamanı ölçülərə nəzərə alınmayan cisim maddi nöqtə adlanır. Bu qaydaları mütləq yaddınızda saxlamalısınız. Mən təbii ki, bunların açıqlamasını sizə verirəm, asan üsulla izahını verirəm. Bunların sizin başa düşməyiniz üçündür. Amma sizə misalda Bunlar mənim sizə dediyim formada düşməyəcək. Testlərdə mən sizə dediyim formada düşməyəcək. Eyni burdakı qaydada düşəcək. Siz bu qaydaları əzbərləməyisiniz, amma mənim dediklərimi başa düşməlisiniz ki, bu qaydalar sizin yaddaşınızda qalsın. İndi isə verilmiş hərəkət zamanı ölçüləri nəzərə alınmayan cisim maddi nöqtə adlanır. Gəlin maddi nöqtənin nə olduğunu ə, başa düşməyə çalışaq. Maddi nöqtə Aha, maddi nöqtə. Ə, əgər siz fikir vermisinizsə, təyyarə səmada uçduğu zaman çox-çox-çox uzaq məsafədən, misal üçün, baxın, siz buradasınız. Buranı bir az təmizləyək. Buralar çox qarışıqdır. Aha, misal üçün siz buradasınız. Belə qoy, oy. iki dənə əlimiz olsun, iki dənə ayağımız. Bir az əybəcər oldu, amma oldu. Saçımız da olsun. Hə. Siz burdasınız. Təyyarə isə çox, çox, çox uzaqlıqda. Burda məsəl üçün uçur. Bu indi e, misal üçündür, də. Siz səmaya baxdıqda onu təyyarə olaraq görə bilirsiz. Burda məsafəmizdə çox, çox məsafəmiz var, də. Siz onu təyyarəni nöqtə kimi görürsüz. Doğrudur. Sizə nəzərən o təyyarə bir nöqtədir. Maddi nöqtə o deməkdir. Amma təyyarənin içində olsanız, sizə görə təyyarə ə, əgər nöqtə, nöqtə sayıla bilərmi? Xeyr. Əgər siz onun içindəsinizsə, sizə görə nöqtə sayılmır. Nəyə görə? Bunun səbəbi odur ki, sizinlə təyyarə arasında məsafə çox böyükdür. Məsafə nə qədər böyük olarsa, o zaman siz onu maddi nöqtə kimi görə biləcəksiniz. Əsas məsələ nə tutmağa çalışın. Əgər siz təyyarənin içindəsinizsə, təyyarə ilə sizin aranızda məsafə çox böyük deyil də, siz təyyarəni maddi nöqtə görmürsünüz. Amma çox uzaqda uçan bir təyyarəni siz arada məsafənin çox olmağına görə maddi nöqtə kimi görə bilirsiniz. İndi isə keçək o biri tərəfdə nümunələrimiz var. Nümunələrə baxaq, onlarda da izahlara baxaq. Deməli, məsələn, burada qeyd olunub Yerin günəş ətrafında hərəkəti zamanı günəşdən yerə qədər olan məsafə, məsafəyə nəzərən yerə. İdmançının 500 metr məsafəyə qaçışı zamanı bu məsafəyə nəzərən idmançıya maddi nöqtə kimi baxmaq olar. Gəlin bunu başa düşməyə çalışaq. Məsələn, bilirik ki, digər planetlər kimi ə, səmada yerdə günəş ətrafında hərəkət edir. Yerin, gəlin burda çəkək. Baxın, bu günəşdir. Bu isə yerdir. Bu belə fırlanır, düzdür? Bu belə fırlandıqca siz yerdəsiz. Sizə nəzərən, məsəl üçün mən özümü götürürəm, siz də bunu öz üzərinizə nümunə kimi edə bilərsiniz. Mən yerdəyəm. Yer mənə görə çox böyükdür. Çünki mən yerdəyəm. Amma günəşlə Yer arasında məsafə o qədər böyükdür ki, siz günəşdən baxsanız yer bir nöqtə kimi görəcəksiniz. Yəqin ki, YouTube kanallarında baxmısınız, orada bir çox səmalardakı planetlərin hərəkəti ilə bağlı videolar var. Orda yerə baxsanız sadəcə bir balaca nöqtə kimi görsənəcək yer, belə yazaq, yer. Çox balaca nöqtə kimi görsənəcək. Bunların hamısı nədəsə nəyə görə olur? Çünki günəşlə yer arasında məsafə çox-çox böyükdür. Ona görə də biz yeri bir nöqtə kimi, maddə nöqtə kimi görə bilərik. Məsəl üçün, idmançı 500 metr məsafəyə qaçırsı zamanı məsafəyə nəzərən idmançıya maddə nöqtə kimi baxmaq olar. 500 metr çox böyük məsafədir və idmançı siz dayandınız, 500 metr idmançı qabağa qaçdısa, siz onu artıq nöqtə kimi görə bilirsiz. Maddə nöqtənin fəzada vəziyyəti 3 müstəvidə 2, düz xətt üzərində isə bir koordinatla təyin olunur. Bunu riyaziyyatda öyrənirsiniz, bilməlisiniz. Fizikada da sizə çox kömək olacaq. Yəni bunu bilməyiniz sizə çox kömək olacaq. Bu x oxudur. Bu y oxudur. Bu z oxudur. Mütləq bunları bilməlisiniz. X, y-i ən asından, ən başlanğıcda bu mövzudan artıq bilməlisiniz ki, biz onlarla bağlı artıq testlər edəcəyik. Ona görə mütləq bilərik. İndi keçdik. Trayektoriya. Trayektoriya maddi nöqtənin hansı xətt üzrə hərəkət etdiyini göstərir. Gəlin baxaq. Şəkil 2-də də burada qeyd olunub. Bunları təmizləyirəm. Aha. Şəkil 2-də də qeyd olunub. Bu trayektoryasıdır. Ümumiyyətlə, misal, misallarla gətirəm. Əvvəlcə koordinatı keçməmiş. Gəlin bir misallara baxaq görək. E, Trayektoriya nədir? Siz evdən çıxırsınız. Məktəbə getməlisiniz. Amma onu elə bir yolla gedirsiniz ki, birinci gedirsiniz binanın başına. Məsəl, məktəb burdadır. Bura olsun məktəb. Bura olsun sizin ev. Siz burdan çıxırsınız evdən. Gedirsiniz birinci binanın başına. Sonra burdan fırranırsınız. Əsuvur bu, başına çatanda görürsüz, "A, sinif yoldaşım burdadır. Qoy onunla biraz söhbət eləyim, onunla bir gedim." Aa, burada onunla rastlaşdınız. Biraz havalmağa çıxmışdınız axı. Onunla rastlaşdınız. Ondan sonra dönürsüz ki, bu tərəfdə "A, Flan kəs də burdadır." deyə bəlkə onu da götürək gedək elə məktəbə. Hə, o sinif yoldaşınızı da, məsəl üçün Emil də götürdüz. Emillə də görüşdüz. Emil dedi ki, "Mən gedib görüşəcəydim Elnurla. Elnuru da götürək." Elnuru da götürdüz. Yolunuz hələ də uzanır. Hələ də məktəbə çatmamısız, hələ yığırsınız. Getdiniz, Orxanla da görüşdüz, Orxanı da götürdüz, ta məktəbə gecikməmək üçün məcbur getməlisiz də, düz deyil. Axır fırlandıq, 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 geldiniz, çatdınız məktəbə. Sizin bu ümumilikdə 10 saata gedib çıxdığınız məktəb xətti var, yəni hansı ki, fırlana-fırlana gedirsiniz. Həmin bu xətt sizin trayektoriyanızı adlandırır. Bunu yaddımızda necə saxlayırıq? Nə qədər gəssəniz Həminə gəldiyiniz yolların hamısı tra sizin trayektoriyanızdır. Sizin cızdığınız xətt sizin trayektoriyanızdır. Və bu cızdığınız xətt hansı ki bu hərəkət elib getdiniz. Getdiniz əmli götürdünüz, oradan orxanı götürdünüz, getdiniz. Həmin onların hamısı birlikdə sizin getdiyiniz yol adlanır. Baxın, burdakı qaydalardır. Trayektoriya maddi nöqtənin, yəni sizin hansı xətt üzrə hərəkət etdiyini göstərir. Baxın, sizin bu hərəkətiniz qırmızı ilə qeyd eləyim ki, O sizin trayektoriyanızdır. Cızacıza xəttli getdiniz. Ondan sonra rəngini dəyişəm. Ondan sonra bizə trayektoriyanın uzunluğu getdiyi yoldur. Cismin getdiyi yoldur. İndi isə yolun nə olduğunu bilmək. Sizin bu fırlana-fırlana getdiyiniz yol əslində yoldur. Qaydaya görə o yoldur. Bu hiç göstərmədi. Bunu qara ilə yazacam es yoldu. Aha. İndi görək yer dəyişmə nədir. Cismin başlanğıc vəziyyəti ilə son vəziyyətini birləşdirən cismin başlanğıc vəziyyəti ilə son vəziyyətini birləşdirən istiqamətlənmiş düz xətt parçasına, yəni vektora yer dəyişmə deyilir. Yer dəyişmə nədir? Baxın, siz deməli gedib ordan əməli, burdan orxanı götürüb məktəbə getməmiş. Evdən çıxıb birbaşa məktəbə getsəniz, qısa zaman müddətində gedib çatacaqsınız məktəbə və bu qədər fırlanmayacaqsınız. Məsəl üçün 20 dəqiqə siz fırlanıb gedib məktəbə çatmısınızsa, demək ki 10 dəqiqə müddətində də siz məktəbə çata bilərsiniz və hətta ki 5 dəqiqə müddətində də məktəbə çata bilərsiniz. Başlanğıc, yəni ev, son, yəni məktəb nöqtələrini birləşdirən istiqamətlənmiş düz xətt parçasına yerdəyişmə deyilir. Burada qeyd olunub ki, yerdəyişmə vektordur. Bura yazıram bunu bir qırmızı ilə yazım ki, seçə bilək. Vektordur. Belə, bu da olsun yerdəyişmə. Yaxşı, indi buradan belə bir e, sual çıxır. Bəlkə də çoxunuz bilirsiniz, izləyirsinizsə təbii ki, bilirsiniz. Bəs yaxşı, vektor, skalyar Bunlar arasında nə fərq var? Vektorial nə deməkdir? Skalyar kəmiyyət nə deməkdir? Niyə görə yol skalyar kəmiyyətdir, amma yer dəyişməni qeyd eləyəndə mütləq-mütləq altına xəçək çəkərək qeyd edədlər ki, vektorial kəmiyyətdir. Ümumiyyətlə skalyar kəmiyyətlər ancaq ədədi olan kəmiyyətlərdir. Baxın, burada yol. Düzdür? Həmin bu yol sizin sadəcə neçə hansı vaxt müddətində nə qədər yol getdiyinizi göstərir. Furana-furana gedirsiz. Amma vektoriyal kəmiyyət olan yer dəyişmə isə sizə deyir ki, istiqamətlənmiş. Baxın, bu sözü deyir. Deyir ki, istiqaməti. Siz tutursunuz ki, mən burdan çıxıram, məktəbə gedirəm, düb-bədüz, heç bir yerə dönmürəm, düb-bədüz məktəbə gedirəm. Bu zaman artıq başlanğıc və son nöqtəni istiqamətlənmiş şəkildə. Bu zaman istiqamətlənmiş şəkildə siz məktəbə gedirsinizsə, bu deməli vektoriyal kəmiyyət olan yer dəyişmədir. Bunu mütləq bilməliyi ki, fərqini e, bilə skalyar burda aşağıda silim. Gəlin yəni, buranı silim davqab qara elədik. Bunu qayda dəftərinizdə qeyd eləsəz çox yaxşı olar. Bunu qara rəng eləyirəm. Deməli skalyar. Bunun qaydaları var. Yəqin ki, bilirsiniz. Dəftərinizdə də mütləq var. Amma mən isə qısa şəkildə yazacağam. Skalyar ancaq ədədi var ədədi. Bu nə deməkdir? Ancaq ədədi var. Məsəl üçün 10 metr getdi. Hara getdi? Düz xətt getdi, fırlana-fırlana getdi? Bilmirik. Kütlə, məsəl üçün, kütlə də skalyar kəmiyyətdir. Skalyarı biz 1 kilo, məsəl üçün, pomidor aldıq. Həmin o 1 kilonun bizdə istiqamətlənmiş bir xətti var? Xeyr, yoxdur. Sadəcə çəkisi var. Məsəl üçün temperatur qızdırmanı ölçdük, oldu 36 dərəcə. Onun bir istiqamətlənmiş e, xətti var? Yoxdur. Sadəcə rəqəmi var. Ona görə də ancaq ədədi olursa, bu skalyardır. Vektorial. Vektorial həm ədədi həm istiqaməti. Həm ədədi, həm istiqaməti olan kəmiyyətə vektorial kəmiyyət deyilir. Bu nə deməkdir? İstiqaməti var getməlidir. A nöqtəsindən B nöqtəsinə mütləq çatmalıdır. Bu istiqaməti verilirsə, vektorialda bir çox vektorial kəmiyyətləri öyrənəcəyik. Elə bunlardan ilk başlanğıcı olan yer dəyişmədir. Vektorial kəmiyyətlərin başında bu ox işarəsi qoyulur. Mütləq bunu bilin. Əgər ki görsək ki, hansısa işarənin başında ox işarəsi var, deməli bu vektorial kəmiyyətdir. İndi isə burdakı misala baxaq görək burada nə izah olunub. Traektoriyaya görə hərəkət düz xəttli və əyr xəttli olur. Bu nə deməkdir? Məsəl üçün, e, siz fırlanma hərəkəti olsa, yəni ki, çevrə üzrə hərəkət olsa, A nöqtəsindən çıxıb bu B nöqtəsinə gedə bilərsiniz də, düz xətt üzrə də gedə bilərsiniz, belə fırlanıb gedə bilərsiniz, düzdür? Uf fırlanmağın çevrə üzrə hərəkət formasında hərəkət əyri xəttli hərəkət edən, düz xətt formasında getməyincə düz xəttlə adlanacaq. Yəni burada da baxın elə burada da qeyd olunub yol skalyar, yer dəyişmə vektoriyadır. Bu testlərdə qarşınıza çıxır, çıxa bilər, mütləq ki nəzərinizdə olsun. İndi isə baxaq bu şəkilkə nələr qeyd olunub. Müstəvi üzərində ixtiyarı A nöqtəsindən B nöqtəsinə hərəkət edən cismin yer dəyişməsinin trayektoriyaları, proyeksiyaları və modulu belə təyin olunur. Gəlin baxaq görək nədir. Məsəl üçün burada qələmlərimizi dəyişməliyik. 1-ci sarı xəttlə başlayaq. Və vaxt elə göyünə yazacağam. Bu hərəkətdir. A nöqtəsindən çıxdı, fırlana-fırlana B nöqtəsinə getdi, düzdür? B nöqtəsinə çatanda onun başlanğıc nöqtəsi A nöqtəsidir, son nöqtəsi B nöqtəsidir. Doğrudur. Mən sizə yuxarıda qeyd elədim. Mütləq x və y oxlarını biz bilməliyik ki, onların proyeksiyalarını tapa bilək. Əgər Biz bu yolu gedilən əyri yolu tapmaq istəyiriksə, mütləq onun başlanğıc və ilk öncə başlanğıc və son nöqtələrini birləşdirməliyik. Birləşdirdik. Burası başlanğıc idi, burası son ox oh, qoyduğum yer son nöqtəsidir. Əgər x y üzrə projeksiya endiririksə, mütləq son nöqtəsindən x-a tərəf düşürük, başlanğıc nöqtəsindən x0-a tərəf düşürük. Yəni x ilə x-a tərəf düşdü. Baxın bu hissə. Düşdük aşağı. Buranı birinci başlanğıcı mütləq x0 qoymalıyıq, sonu mütləq x qoymalıyıq. Qoyulub, qoyulub. İndi başlanğıc və son eyni ilə y-a tərəf gəlməli. Baxın buranın y-i. Sonunu y qoyuruq, başlanğıcını y0 qoyuruq. Aytdan da burası heç bir problem yoxdur. Silirəm ki, qarışıqlıq olmasın. Aha. İndi burada nə yazılıb? sx. Bunu qara ilə yazım. sx Yəni də ki, SXX X, X nə deməkdir? Burada baxın. Buranı bir tapacağıq. Buranı bir tapacağıq. İkisini tapandan sonra ümumilikdə modulunu tapa biləcəyik ki, S-i, yəni baxın burada da S-i tapmış olur. Əgər biz X-i tapmaq istəyiriksə, mütləq sonundan, son bu ox hissəsidir. Sonundan başlanğıcını çıxmalıyıq. Yəni və yax qeyd elədim kimi x-dan x0-a çıxmalıyıq. x-x0. Çıx, Bir dəyişmə, yer dəyişməsi olanda riyaziyattan da bilirik, burada da öyrənəcəyik ki, sondan əvvələ çıxanda delta x eləyir. sy-i tapmaq istəyirik. Sonundan başlanıcını çıxırıq. y-y0. Burada eləyir delta y. Deməli, bunları qeyd elədik. Teo x-i tapdıq, teo y-ni tapdıq. Hərəkət üçün. Biz indi S-ni tapmaq istəyiriksə, Pifaqor teoreminən istifadə edərək kök altında bunu mütləq yaddımızda saxlayırıq. Kök altında S x-in kvadratı + S y-nin kvadratı. Bunu mütləq yaddınızsa saxlayın, bir çox testlərdə sizin qarşınıza çıxa bilər. Gəlin indi bunu qeyd elədiksə, Gəlin indi bir az misallar çəkək görək, bu yol, yer dəyişmə, trayektoriyalar bunları necə bir-birindən fərqləndirə bilərik. Məsəl üçün, siz ayaqları fırana-fırana məktəbə getdiniz, düzdür? Bura məktəb olsun. Burada ev olsun. İndi evə getməli siz də, düzdür? Bu məktəbdən evə. Əgər bu dəfə fırramadan Bir bir sinif yoldaşlarınıza paylaşmadan həm evə yola salıb, ondan sonra evə gedib çatmamışdan. Getmək istəyirsənsə düb-bədüz məktəbdən evə getdiyiniz yol, əgər yer dəyişməsi yer dəyişməklə yol bir-birinə bərabər olur. Necə? Əgər siz yenə mən dediyim kimi baxın, siz bayaqları furana-furana gedəndə çox yol getmiş oldunuz, amma yer dəyişməniz daha qısa oldu, düzdür? belə əskəz zamanda ged gedə bilərdiniz. İndi isə siz tam məktəbdən çıxıb evə gedirsinsə bu zaman yol yer dəyişməyə bərabər olacaq. Bu yer dəyişmə bu isə yol. Yol yer dəyişməyə bərabər olacaq. Və ya burada bir cisim götürəm A bura B. Bir dəfə belə gedirəm. Bir dəfə belə getdim. 1. Bir. bir dəfə belə getdim. 2. Bir dəfə belə getdim. Oy, mən niyə 2 dəfə 2 yazdım? Bunu silək. Bir dəfə belə getdim. 3 A nöqtəsindən B nöqtəsinə bu gedilən yollardır. Başlanğıc qeydindən kimi və son nöqtəsini birləşdirən nöqtə yer dəyişmədir. Bu da yer dəyişməmisdir, düzdür? Əgər cisim bir nöqtədən digərinə fərqli yollarla gedirsə, Heç bir problem yoxdur. Gedə bilər. Bir nöqtəsi ilə də gedə bilər. Gedib mağaza hədəyə bilərsiniz. Ordan e, futbol meydançasına da dəyirsiz. Yəni hər nöqtəyə gedə bilərsiniz. Bir nöqtəsi, 2 nöqtəsi, 3 nöqtəsi. Bunların gedilən yolları dəyişə bilər. Amma yer dəyişməsi 1, 2, 3-ün gedilən yolları, baxın, yolları fərqli ola bilər, amma yer dəyişməsi həmişə eyni olacaq. Bunu mütləq yaddımızda saxlayırıq. Mütləq A və B nöqtəsi arasında yerdəyişmə eyni olacaq. Onların yolları fərqli ola bilər, müxtəlif traektoriyadan gedə bilər, amma başlanğıc və son nöqtə eyni olduğuna görə onun yerdəyişməsi eyni olacaq. Aha, bu günlük mövzumuz bu qədərdir. Yəni mövzu izahlarını sonrakin Video dərslə biz 1.2 düz xəttli bərabər sürətli hərəkətin izahına baxacağıq. Lakin bu testlərimizi boş qoymayaq deyə 2 dənə test hazırlamışam həmin o testlərə. Hətta ola bilsin ki 3 indi baxacağıq hamsına. Biz həmin o testlərə baxaq, onların izahlarını verək. Mövzu tam aydın şəkildə beynimizdə formalaşsın. Keçək növbəti mövzularımıza. İndi isə baxaq nümunələrimizə. Nümunələrimiz əsasən dərsimizi tam aydın şəkildə başa düşəcək. Deməli, nümunə 1 Hansı halda hərəkət edən avtomobilə maddi nöqtə kimi baxmaq olar? A. Avtomobilin xətti ölçülərin ıı, sürücünün ölçüləri ilə B. Avtomobildə yerləşən sərnişinin ölçüləri ilə C. Onu ötüb keçən, burada da səhv yazıblar, keçən avtomobilin ölçüləri ilə D. Bakıdan Şekiyə hərəkət edərkən bu şəhərlər arasında məsafəsi ilə Yə, yeah, tormoz yolu ilə müqayisə etdikdə hansı halda müqayisə etsək, biz avtomobilə maddi nöqtə kimi baxa bilərik. Dedik ki, əgər 1 2. arasında hansı ki, məsələn, avtomobil və avtomobilin xətti ölçsən sürücüyə. Gör, məsələn, avtomobil və sürücü arasında 2 nə 2 dənə avtomobil və sürücü arasında məsafə nə qədər böyük olarsa, biz təyyarəyə necə baxırdıq? Bizimlə təyyarə arasında məsafə o qədər böyük idi ki, biz təyyarəyə, uçan təyyarəyə maddi nöqtə kimi baxa bilərdik. İndi isə avtomobillə sürücü arasında deyil, böyük deyil. Avtomobildə əyləşən sərnişinin, yəni sərnişinin oturan ə, avtomobildəkinin Xeyr, o qədər böyük dey, necə ki biz təyyarədə olanda sənişin olaraq dedik ki, təyyarəyə baxaq, bilmərik, maddə nöqtə kimi. Ona ötüb keçən avtomobilin ölçülərlə. Xeyr, əgər burdan yanından avtomobil keçirsə, ölçüləri demək olar ki, bərabərdir. Kəskin fərq olmayacaq, çünki çox da uzaq məsafəyə getməyəcək. D-ni hələ ki saxlayırıq, tolmuz yolu ilə müqayisə etdikdə, yəni maşını saxladıqda olan məsafə ilə. Xeyr, burada da deyil. Bakıdan Şəkiyə, bura Bakı olsun, bura Şəki olsun məsafə bilirik ki az deyil, müəyyən bir məsafədir. Həmin o məsafə o qədər böyükdür ki, biz həmin məsafədə burdan şərqiyə qədər, məsələn, bizdən də şərqiyə gedənə qədər məsafə o qədər böyükdür ki, biz həmin o məsafəyə yuxarıdan aşağı baxdıqda həmin avtomobili nöqtə kimi görə biləcək, maddə nöqtə kimi görə biləcək. Aydın oldu? Ona görə də doğru cavabımız D variantı olacaq. Keçirik növbətiyə. Maddə nöqtə düzbucaqlının A nöqtəsindən D təpəsinə gəlir. Maddi nöqtənin getdiyi yol, yer dəyişmənin modulundan neçə dəfə çoxdur. Deməli, biz fərqləri bilməliyik. Yer dəyişmə nədir? Gedilən yol nədir? Bir var idi yol, bir var yer dəyişmə. Bu fərqləri bilməliyik. Yol üzlan nöqtəyidir, hansı ki siz fırlana-fırlana məktəbə getdiniz. Həmin o idi. Yer dəyişməsə, başlanğıc və son nöqtələri birləşdirən düz xəttdir. Deməli, ona görə də birinci yolu təyin edirik. Yol S bərabərdir. Baxırıq, A-dan çıxdı, qalxır yuxarı B-yə, oradan gedir C-yə, oradan gedir D-yə. Deməli, birinci 3 metr, sonra 5 metr getdi, sonra 3 metr getdi. Nə qədər elədi? 6 5 11 metr. Deməli, onun gedilən yolu 11 metrdir. S vektorial, yəni vektorialı qoyduq. O deməkdir ki, biz yer dəyişməsini axtarırıq. Yer dəyişmə dedik ki, başlanğıc onu başqa qırmızı ilə eləyək ki, seçilsin. Başlanğıc və son nöqtəsini birləşdirən xəttə yer dəyişmə deyilir. Yer dəyişməsini necə qeyd eləyəcək? Bunu silək ki, seçilsin. S yer dəyişmə bərabərdir. Deməli, baxın, yuxarıdan aşağı düşürəm. Düzdür? Bu məsafə eynidir. B ilə C-nin məsafəsi A ilə D-nin məsafəsinə bərabərdir. Aydındır? Ona görə də bura olacaq 5 metr. Deməli, yer dəyişməsini də tapdıq, neçədir? 5 metrdir. İndi gəlin misalını yazaq, çünki bizdən ə, sadəcə fərqlərini demir. Demir ki, S nə qədərdir? Yer, yəni yol nə qədərdir? Yer dəyişmə nə qədərdir? Deyir ki, getdiyi yol yer dəyişmənin modulundan neçə dəfə çoxdur. Gedilən yol, yəni S bölünsün yer dəyişmə S vektorial, bunları vektora qoyaq. Aha, bərabərdir. S yolumuz nə qədərdir? 11. Vektorial yer dəyişməmiz 5. S-i də bölürük S vektorial yer dəyişməyə eləyir 11/5 = 2 tam 10.5. Yox, 2.2. Üzr istəyirəm. 2 tam 10.2 metr. Deməli, burdan da aydın olur ki Burdan da aydın olur ki, 2 tam 10.2 dəfə, yox, bu metri metri burdan silirəm. 2 tam 10.2 2,2 dəfə. Deməli, gedilən yol, getdiyi yol yer dəyişmədən 2,2 dəfə böyükdür. Cavab A variantı. Keçdik növbətiyə. 3-cü Şəkildə A, B və C vektorları təsvir edilib. A = 3, B = 4 olduğunu bilərək əvəzləyici vektorun modulunu tapın. Mən qeyd elədiyim kimi, Pifaqor teoremi, həmçinin koordinatlar onlarla işləməyi biz riyaziyyatdan mütləq öyrənməliyik ki, bizdə sonradan fizika üzrə heç bir problem yaranmasın. Gəlin indi baxaq. Burda məsələ nədir? Biz, əgər ki modulun, yəni əvəzleyici vektorun modulunu tapırıqsa, bunun üçün Pifaqor qanununu mütləq bilməlik. Pifaqor teoreminə əsasən biz C vektorunu tapa biləcəyik. C vektoru bərabərdir. Bilirik ki, Pifaqor teoreminə əsasən C vektoru bərabərdir kök altında A kvadratı üstə gəlsin B kvadratı. Bunu nədən çıxardıram? C2, C kvadratı, daha dəqiq desəm C-i bərabərdir A üstə gəl B vektor. Burdan gəlir. Yəni, Pythagoras teoreminə əsasən də C vektoru A və B vektorlarının həndəsi cəminə bərabərdir. Nəyə görə? Çünki vektorların toplanmasını paralelogram qaydasına əsasən biz təyin edirik. Deməli, əgər bizdə A varsa, B varsa, bunun üçün də A-nın qiymətlərini yerinə qoyacağıq. A varsa, B varsa gətirib yerinə qoyuruq. C kvadrat C bərabərdir kök altında da kvadratını yazmadıq kök altında a-nın kvadratı nə qədər eləyir? 9. b-nin kvadratı nə qədər eləyir? 16. bərabərdir kök altında 25. O da bərabərdir 5. Yəni burdan aydın olur ki bu vektor misallarına aiddidə. Yəni hansı ki biz vektorların toplanması, çıxılması onlara əsasən təyin edəcək. Deməli burdan da aydın olur ki əgər biz vektorların toplanmasına aid misalları həll etsək Burda B, burda A, bunun cəmi qeyd etdiyimiz kimi yuxarıda C bərabərdir A + B-dir. Bir də əlavə olaraq C-nin özü varsa, deməli 2 dənə C eləyəcək. Üst üstə düşdü. Doğrudur? Biz C-nin birini tapmışıq. Deməli ikincisini də ona vuracağıq, eləyəcək. A + B vektoru + C vektoru = C vektoru + C vektoru. O da bərabərdir 2 dənə C vektoru. Ota bərabərdir 2 vur 5, yəni 10. Cavabımız B variantı eləyir. Beləliklə 3 dənəmiz vektora aid oldu, e, yola aid oldu, biri də e, hansı idi? Hə, ümumilikdə maddi nöqtənin nə olmasına aid olan misallar oldu. E, bir nədə məsəl qeyd eləmək istəyirəm, trayektoriyə və yol o biraz e, şagidlərdə tələbələrdə, abituriyentlərdə çaşdırıcı bir məqamlar yaratdığına görə bir misalda əlavə olaraq qeyd eləmək istəyirəm. Bunu tapşırıq kimi vermək istəyirəm. Amma müəyyən bir zaman fasiləsində siz onu qeyd eləyəcəksiniz. Ödənişsiz qrupumuzda, əgər ödənişsiz qrupumuza daxil olsanız, orada cavablarınızı qeyd eləyəcəksiniz. Mən onları yoxlayacağam. Bunu tapşırıq kimi mənim evə verirəm. YouTube kanalımız olmağına baxmayaraq, mən tapşırıqları qeyd eləyəcəm. Siz həmçinin onları qeyd eləyib, hesablayacaqsınız. Həlləri hamsını birlikdə həll edəcəksiniz və bizim YouTube kanalımızın da komment bölməsində aşağıda qeyd eləyirsiniz. Bizim ödənişsiz qruplarımıza qeydiyyatdan keçmək istəyirsinizsə, qeyd elədiyim kimi 050 766 20 05 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Həmçində Instagram səhifəmizə qoşula bilərsiniz. Instagram səhifəmizdə qeyd edirik ki, oradan da məlumatdan ala bilərsiniz, həmçinin əlaqə nömrəmiz orda və vaxta hər hansısa bir məlumatları oradan əldə edə biləcəksiniz. O M altdan xət in for ma tika. Bizdə həm ingilis dili, həm də informatika dərslərimizdə tədris olunur informatika tədris olunur. İndi isə sizə ev tapşırığını qeyd edirəm. Buraları silim. Aha. Ev tapşırığı. Deməli, maddi nöqtə buranı A qoyuram. Ev tapşırığı. Bunu mütləq qeyd edirsiniz. Buranı qoyuram A nöqtəsi. Maddi nöqtə A nöqtəsindən B nöqtəsinə gedir. Bura olsun B nöqtəsi. Sonra B nöqtəsindən C nöqtəsinə gedir bur olsun C nöqtəsi. C nöqtəsindən D nöqtəsinə. Buranı silim. D nöqtəsi. D nöqtəsinə gedir. Bu getdiyi trayektoriyə üzrə hərəkət edir. Maddi nöqtənin getdiyi yol yer dəyişmənin modulundan neçə metr çoxdur. Baxın, burada sizə bir ipucu verirəm. İpucu nəden ibarətdir? Ayaqları mən sizə neçə dəfə çox olduğunu qeyd etmişdim. Bu dəfə isə nə qədə, yəni çıxmalısınız. Baxın, bunu ıı, öncədən sizə qeyd edirəm ki, daha rahat tapa biləsiniz. Çıxma olacaq. Bölmə yox. Deməli, siz S yolunu tapacaqsınız. Birdə yer dəyişmə Bunların hamısını tapacaqsınız. Sonra e, yelon yer dəyişmədən hansı indi böyük olarsa, təbii ki, siz onu hesablayacaqsınız. Hansı böyük olarsa, həmin böyükdən balacanı çıxacaqsınız və cavabı bizdə aşağı comment bölməsində qeyd eləyəcəksiniz. Mən burada indi qiymətlərini sizə qeyd edirəm. Deməli, A-dan B-yə 2,5 metr. Bunlar düzbucaqlıdır. Qeyd edeyim. 2,5 metr məsafə qət edib B-dən C-yə qədər 8 metr yol qət eliyib. C-dən D-yə qədər 3,5 metr yol məsafəsi qət eliyib. İndi mən istəyirəm ki, sizə bir ipucu verim ki, hesablamanız daha asan olsun. Sifahi deyəcəm, dəftərdə qısa zamanda qeyd eləmək sizdən asıdır. Baxın, A-dan B-yə, B-dən C-yə, C-dən D-yə gedibsə, bu onun yoludur. Bunları toplasanız yol eləyəcək. Yer dəyişməni necə hesablayacaq? Yer dəyişmə başlanğıc və son nöqtəni, yəni başlanğıc A nöqtəsi, son D nöqtəmizdir. Həmin onları birləşdirən düz xətt parçasına yer dəyişmə deyilir. Bu olsun bizim yer dəyişməmiz. Doğrudur? Bu bizim yer dəyişməmiz olsa, biz bu xəttdə axtarıb tapmaq istəsək, necə eləyəcək? Baxın, burdan nöqtə salıram aşağı. Burada düzbucaqlıdır, çünki yuxarı düzbucaqlıdır. Mütləq, mütləq riyaziyyatımız güclü olmalıdır ki, biz bu misalları mütləq həll edə bilək. Çox rahat üsullarla həll edə bilər. Və bir daha qeyd edirəm, burada bizə yenə Pifaqor teoremi mütləq lazım olacaq. Bunu mütləq öyrənməlisiniz. Yaxşı, bəs burada biz necə eləyəcəyik? A-dan D-yə tapmalıyıq. Əslində A-dan D-yə tapmalıyıq. A-dan buranı da qoyuram X. Ya da qoyuram elə N. A-dan baş hərfi olsun N. A-dan N-ə qədər axtardıq. Buranı tapacaqsınız. Görəsən necə tapacaqsınız? İpucu verirəm. Bura əgər düzbucaqlıdırsa yuxarıdakı BC yazmıram. Ki səsə qulaq asasız. Yuxarıdakı BC aşağıdakı A-nə bərabərdirmi? Bəli, bərabərdir. Bəs yaxşı, AB nC ilə bərabərdirsə, çünki bərabər bucaqlı düzbucaqlıdır da, düzdür? Düzbucaqlıdır. Buraların 90 dərəcə olduğunu qoymuşam. ABC n-ə bərabərdirsə, bu zaman deməli burdakı məsafəni də tapdıq. Buranı da tapdıq, buranı da bilirik. Deməli biz n-n də, n dəyənini də bilirik, a-n-i də bilirik, a-d-ni pifaqor teoreminlə tapacaq. Bunu demirəm. Onu pifaqor teoreminlə tapandan sonra hansı böyükdürsə, böyükdən kiçiyi çıxacaq, yəni yer dəyişmə və yol cavabı tapa biləcək. Hamsını komment bölməsində qeyd edirsiniz. Növbəti dərsimizə artıq e, keçəndə qısa zamanda paylaşım edəcəyik. Sizə uğurlar arzu edirik. Hər hansı bir suallarınız olsa, əlaqə nömrəmizə yazıb suallarınızı verə bilərsiniz. Başqa nəsə dəstlərə qoşulmaq və ya da ödənişsiz qrupun linklərini istəsəniz, bizimlə əlaqə saxlaya bilərsiniz. Uğurlar hamınıza. Hələlik, görüşənədək.